izləyiciləri, bu günləri mən sizi deməli Almaniyanın İngiltərin şəhərinə salamlayıram. Bu gördüyünüz yer İngiltərin şəhəridir. Bildiyiniz kimi Almaniyanın şəhərləri bir-birindən o qədər də fərqlənmir. Amma bu günlərin üstə İngiltərin şəhəri haqqında bir balaca az da orta məlumat vermək üçün İngiltərin şəhəri Almaniyanın tarixi şəhərlərindən biridir. Burada yəni çox böyük belə binalar, qədim binalar, belə şeylər yoxdur. Bildiyiniz kimi, gördüyünüz kimi çox güclü yağış yağır, amma buna baxmayaraq mən çalışmadan bu günlərimdə sizə İngiltərin şəhərindən az da olsa kiçik hissələr də olsa sizə çəkib göstərim. Məsələn, bu tərəfi göstər. Belə, bu günlərim mən hal-hazırda durduğum yer İngiltərin şəhərində avtovağzal deyilən bir yer var, onun kənarındayıq. Yəni, bura sakitlik olduğuna görə burada mən sizə, sizin üçün danışıram. Nəysə, o zaman biz gözləməyək, görək-görək başımıza nələr gəlir. Videomuza keçək. Thank you.
Hmm.